Gəncə şəhərinin sabiq icra başçısı Elmar Vəliyevi güllələyən Yunis Səfərovun cinayət işi üzrə istintaqın son vəziyyəti məlum olub. Nəsimi rayon məhkəməsində Gəncə şəhər icra hakimiyyətinin sabiq başçısı Elmar Vəliyev və Gəncə şəhər baş polis idarəsində əməkdaşı polis serjantı Qasım Aşbazovu öldürməkdə cəhddə təqsirləndirilən Yunis Səfərov, onun qohumları Gəncədə terror aktı, ixtişaşların planlaşdırılması və təşkil edilməsində ittiham olunan Ceyhun Qurbanov və Aydın Qurbanovun barəsində seçilmiş həbs qəti imkan tədbirinin uzadılması ilə bağlı istintaq orqanının təqdimatına baxılıb. Hakim Şəlalə Hüseynovanın sədrliyi ilə keçirilən prosesdə qərar elan olunub. Qərar əsasən hər 3 şəxsin həbs müddəti daha 4 ay artırılıb.